Salam əziz gəncəlilər, Gəncədə Gədəbəy kafesinin Toyota servisin yaxınlığında, Gədəbəy kafesinin 200 metr məsafəsində gördüyünüz bu 2 yataq otağı, 1 studiya, mətbəx, həyət evi satılır. Zirzəmisi də var. Əşyalı 48 min manata, əşyasız 45 min manata təklif olunur. İçəridə gördüyünüz bax şərait budur. Başqa da satışda evlərimiz var. Bu gördüyünüz ərazidə biz evlər inşa edib satırıq və sifarişlə də sizə ev inşa edə bilərik. Gəncə şəhərində daşınmaz əmlakın alqı-satqısı üçün əlaqə saxlaya bilərsiniz. Saytımızda ödənişli reklam edə bilərsiniz. Satdığımız məhsulları, evi, maşını və s. Əlaqə nömrələrimiz 050-070-654-9157, bu isə sanitar qovşağımız. Kanalımıza abunə olmağı unutmayın, videonu bəyəndisə bəyən düyməsinə basmağı unutmayın. Həyətində də bax belə bir çəni və sanitar qovşağı var, həyətə daş döşənilib. Evin çox azmaz işləri var, bax belə bir İran kolonkası var orada. Bu da evin ətrafıdır. Cüt daşdan inşa olunub. Yaxşı bir tikilidir. Bu isə arxası. Arxasından podvalına düşməyə yeri var. Hasarı və s. Sənədlər də qaydasındadır. Bu da evin podvalı. Yük yığa bilərsiniz. Bu da yüklərinizi yerləşdirə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.